Şuşaya əsas yol Laçın dəhlizi ilə təmin edilir. İndiki mərhələdə Ermənistan ərazisindən Laçına giriş nöqtəsindən Xankəndinə qədər 5 kilometr enində olan dəhliz sülhməramlıların nəzarətindədir. Şuşaya da həmin dəhliz vasitəsilə gediləcək. Bu sözləri açıqlamasında hərbi məsələlər üzrə ekspert Fəhmin Hacıyev deyib. O, Şuşaya bir neçə başqa yolu olduğunu da bildirib. İkinci yol Ağdam, Əsgəran, Xankəndi Şuşa yoludur. Həmin ərazilərdə isə ermənilər yaşayır. Vaxtilə bu yolla avtobuslar işləyirdi və yol boyu baskılara məruz qalırdı. Üçüncü yol isə Hadrut, Xankəndi yoludur. Bu yol Şuşa, Xankəndi yolunun ortalarında yenə də dəhlizə birləşir. Kənardan qısa bir yol inşa etmək, maniyyəsiz Şuşaya gedib gəlmək olar, Fəhmin Hacıyev əlavə edib.